məsəl üçün müğənni olsam Pərviz, mənim oxuduğum, nə bilim, populyar etdiyim mahnını mən çox qısqanaram da sən oxusam. Yox, belə bir şey yoxdur. Oxuma mənim mahnımı. Ümumiyyətlə, bu çox qəliz məsələ olub Azərbaycanda. Bunu artıq aparıcılar da sual verirlər. Məncə bu sual şəkili olmamalıdır. Ki, sən icazə verərsən mi sənin mahnını kimisi oxusun? İcazə müğənnidə deyil, icazə bəstəkardadır. Başa düşdüm. Bunu bilmək lazımdır artıq. Niyə mən oxumuşam? Bax, mən müğənniyəm. Nə sən oxumusan, e? Mən çarəsiz xəstəliyi oxumuşam. Oxumusan, çox gözəl eləmişsən. Oxumusan, pulunu da qazanmışsan. İndi qoy, yox, başqaları oxusun, qazansın, bəstəkar da qazansın. Onda belə çıxır ki, mənim də vaxtı ikən sənə verdiyim pulu, onda qaytar mənə. Beş qazandığı da sən mənə ver. Niyə verirəm ki, onda? Mən niyə 100 dəfə ondan pul qazanırsan, bəstəkar, başa düşməlim, bir dəfə qazanmalıdır mahnından.